Herkese salam, hər vaxtınız xeyir olsun. Bugün hazırlanması olduqca asan milli mətbəximizdən döşəmə pulovunun hazırlanmasını sizlər üçün təqdim edəcəm. Buyurun, keçək hazırlanmasına. Əvvəlcə 5 ədəd orta boy soğanı uzun-uzun incə doğrayıram. Soğanı doğradıqdan sonra ayrı bir qaba alıram və keçirəm toyuğu doğramağa. Toyuğu doğradıqdan sonra onu da ayrı bir qaba əlavə edirəm. Daha sonra 5 ədəd doğradığım soğanı toyuğa əlavə edirəm. Soğanı əlavə etdikdən sonra keçirəm baharatlarını əlavə etməyə. Baharatlarda mən duz, sarıköy, zirə, paprika tozu və pul biberdən istifadə etdim. Hərəsindən bir çay qaşığı istifadə etdim. Siz zövqə görə də istifadə edə bilərsiniz. Və yaxşı-yaxşı qarışdırıram. Toyuğun üzərini bağlayıb 1 saat soyuducuda gözlədirəm. Toyuq gözləyən zaman keçirəm düyüsünü hazırlamağa. Mən 1 kilo düyüdən istifadə elədim. 1 kilo uzun düyünü yaxşı yudum soyuq suda nişastası gedənə qədər. Daha sonra isə qaynayan suya zövqə görə duz əlavə edirəm, qarışdırıram və düyünü qaynayan suya əlavə edirəm. Düyünün diriliyi itənə qədər ara sıra qarışdıraraq bişirirəm. Düyünün hazır olmasını bilmək üçün əlinizlə belə sıxırsınız. Qırılırsa deməli düyü hazırdır, süzmək olar. Daha sonra düyünü süzürəm. Daha sonra pulovu hazırlayacağım qazanın dibinə kereyağı əlavə edirəm. Onu da qeyd edeyim ki, mən 400 qram əritdiyim kereyağından istifadə elədim. Yağ əridikdən sonra soğandan ayırdığım toyuqları səliqə ilə qazanın dibinə düzürəm. Daha sonra isə soğanı toyuğun üzərindən əlavə edirəm. Pulova əlavə edəcəyim yağa sarıkök əlavə edirəm və qarışdırıram yaxşı-yaxşı. İndi isə keçirəm düyünü qazana əlavə etməyə və hər qatını sarıköklü yağ ilə yağlayıram.
sonra kaşıkla azıcık karıştırırım. Yaxşı karıştırdıktan sonra çay dəsmalı keçirdiyim qapağı pulavın üzerine əlavə edirəm və 1-2 saat dəmə bırakırım. Artık hazırdır pulavım gördüğünüz kimi. Gördüğünüz kimi dəmdəndi və mühteşem bir pulav çıxdı. Artık pulavım hazırdır. Gördüğünüz gibi inanın ki mühteşem bir tada sahiptir. Hazırlayanlara nuş olsun deyirəm. Göz haqqınızı halal edin. İzlediğiniz için teşekkür ederim. Sağ olun, salamat kalın.